Kızlarımın toylarında getdim aşıqçıların sorağına ki yastıydılar, toya dəvət edəyəm. Aşıq, ha, gələndə sazı da gət ya. Aşıq, məhv ol. Bu da ana bak, bu da ana aşıq meyxos budur. Allah'a göreyim. Dəstimizdi fəqət 50 min kim. Məsqəri eləyib, Safiyyə bak. Gəncə deyil. Bir atlafanız ol, gəncə, nə نوع دیگر دیدن هاشور